Son dəqiqə Daşkəsəndə bədbəxt hadisə baş verib. Azmedia az xəbər verir ki, APA-nın yerli bürosunun məlumatına görə hadisə rayonun Qabaqtəpə kəndində qeydə alınıb. Kənd sakini 2007-ci ildə anadan olmuş Həsənova Günel Əli qızı yaşadığı evdə odlu silahdan açılan atəş nəticəsində ölüb. Hadisənin hansı səbəbdən baş verdiyi məlum deyil. Cəsəd müayinə olunmaq üçün adəti üzrə təhvil verilib. Məlumata görə hadisə baş verən zaman yeniyetmə qız evdə tək olub. Həyatını itirən qızın ölüm səbəbi məlum olub. Yeniyetmə qız intihar edib. Faktla bağlı Daşkəsən rayon prokurorluğunda araşdırma aparılır. ...25 gün davam edən isti və quraq hava şəraitindən sonra ölkə ərazisində hava şəraitinin dəyişəcəyi gözlənilir. Yeniyavaz.com xəbər verir ki, bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Bildirilib ki, Bakıda və Abşeron yarımadasında proses sentyabrın 5-i əvvəl şimal küləyinin güclənməsi ilə başlayacaq. Küləyin maksimal sürəti 15-20 bəzi yerlərdə ara bir 25-30 olacaq. Küləkli hava şəraiti 7-si gündüzə dək davam edəcək. Havanın temperaturu tədricən 8-10 dərəcə aşağı inəcək. 6-sı gündüzdən 8-i səhərə dək fasilələrlə yağış yağacağı ehtimalı var. Azərbaycanın rayonlarında proses sentyabrın 5-indən başlayaraq əvvəl Böyük Qafqazın bəzi yerlərində 6-dan 8-i gündüzə dək isə əksər rayonlarda şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Gözlənilən yağıntılarla əlaqədar çaylarda suluğun artacağı ehtimal olunur. Qərb küləyi ara bir 18-23 mis, əsasən Kür vadisi rayonlarda ara bir 25-30 mis olacaq. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-10 dərəcə aşağı enəcək.